Axşamınız xeyir hörmətli səhifə izləyiciləri. Hamınızı salamlayıram. Etatizm səhifəsi vasitəsilə bu günləri növbəti dəfə sizin qarşınızdayam və bu günləri Milli Fikir Mərkəzinin fəaliyyəti və etatizmə dair suallarınızı cavablandırmağa çalışacağım. Elə bilirəm ki, bu istiqamətdə verəcəyiniz suallar hamı üçün maraqlı olacaqdır və eyni zamanda mən də bu sualları cavablandırmaqdan məmnunluq duyuram. Öncəliklə Milli Fikir Mərkəzinin fəaliyyətinə bir qısa bir ekskurs etmək istəyirəm. Milli Fikir Mərkəzi bildiyiniz kimi 2012-ci ilin may ayının 5-də təsis edilibdir və onu təsis edən gənclər sırasında mən də iştirak olmuşam və 2012-ci ildən etibarən fəaliyyətimizi gənclərin bilinclənməsi, gənclər arasında təşəbbüsləri artırmaq, fəaliyyətimizi ideoloji zəmində apara bilmək kimi qarşımıza məqsədlər qoymuşduq və hələ də bu məqsədlər doğrultusunda öz fəaliyyətimizi davam etdiririk. Öncəliklə aydınlaşdıraq ki, nəyə görə Milli Fikir Mərkəzi təsis edildi? Yəni buna nə zərurət var idi? Ölkədə zaten kifayət qədər gənclər təşkilatları və siyasi təşkilat olduğu halda nəyə görə yeni bir təşkilatın təsis edilməsi məsələsinə aydınlıq gətirmək istəyirəm. Belə ki, Milli Fikir Mərkəzi təsis edilməmişdən əvvəl də biz dostlarımızla, müxtəlif təşkilatlarla maraqlanır, onların toplantılarına qatılırdıq. Fəqət bütün bu aparılan fəaliyyətlərin, görülən işlərin və gənclər təşkilatlarının, ümumiyyətlə təşkilatların gördüyü işlərin belə deyək, iş rejiminin qurulmasından və məqsədlərin olmaması bizi qane etmirdi. Biz də ona görə düşündük ki, bizlər nələr edə bilərik və xüsusən də ideya və ideologiyaya aid olan bir çox boşluqlar var idi və biz də bu boşluqları doldurmaq qərarındaydıq. Fəaliyyət istiqamətimizi qurarkən hər zaman gənclərin maraqlarını müdafiə etmişik və əlimizdən gələni etmişik ki, Azərbaycan gəncliyi kənarda laqeyd şəkildə dayanmasın, əksinə özü öz talehinin sahibi olduğunun qənaətinə gəlsin və bu istiqamətdə də özü çalışsın. Doğrudur ki, bu çox çətin, xüsusən də bizim dövrümüzdə olduqca çətin bir məsələdir. Çünki gənclər özləri, öz güclərinə bu günləri inanmırlar. Bu günləri gənclər daha çox onlara təqdim edilən imkanları daha real hesab edirlər. Ancaq biz məsələyə bu aspektdən baxmırıq. Fəaliyyətimiz müddətində, bu 4 illik fəaliyyətimiz müddətində bizlər tariximizə gənclərin baxışını qoymağımızla bərabər eyni zamanda demək olar ki, hər həftə ilin 54 həftəsini müxtəlif ictimai-siyasi simaları öncələr dəvət edirdik və onlar gənclərə seminarlar keçirdilər. Bunların arasında siyasətçilər də vardı, iqtisadçılar da vardı, jurnalistlər də var idi. Yəni hər sahədən olan uzman adamların gənclərlə görüşündə bizlər maraqlıydıq və istəyirdik ki, ziyalılarla gənclərin bir dialoqu mövcud olsun və onlar bir-birlərini anlamağa başlasınlar. Daha sonra fəaliyyətimizi bizim başqa istiqamətə qurduq və fəaliyyətimizdə artıq gənclərin özünün öyrəndiyi nəzəri və praktiki bilikləri necə həyata keçirtməsinə dair çalışmalar yürütdük. Azərbaycanda internet qəzet təsis etdik. Kitab nəşrlərinə başladıq. Tərcümələr həyata keçirdik. Təhlillər həyata keçirdik və onu yayımladıq. Çalışdıq ki, mədəniyyətdə, incəsənətdə olmaqla bərabər həm də gənclər bütün mümkün olan sahələrdə ən azından özlərinin enerjilərini reallaşdıra bilsinlər. Öz enerjilərini reallaşdıra bilsinlər. Və hələ də biz bu fəaliyyəti davam etdiririk.
və davam etdirməkdə də maraqlıyıq. Ancaq təbii ki, bunların hamısı yalnız başına ediləsi bir iş deyil. Burada hamımızın bir-birimizə ehtiyacı var və mən inanıram ki, əslində bizlər birləşəcəyimiz təqdirdə, birlikdə fəaliyyət quracağımız təqdirdə, özümüzün imkanlarımızı səfərbər edəcəyimiz təqdirdə ölkəmizə və xalqımıza bundan daha çox fayda vermək imkanına sahib olacağıq. Elə bilirəm ki, bu qədər qısa bir ekskurs etmək kifayətdir. Qalan məlumatların hamısını internet vasitəsilə araşdıra bilərsiniz. Çünki biz danışmaqdan daha çox fəaliyyət göstərən bir təşkilat olduğumuz üçün axtarış sistemlərinin birində Milli Fikir Mərkəzi yazılması kifayətdir ki, bu istiqamətdə gördüyümüz işlərin hamısı qarşınıza çıxa bilsin. Əgər suallarınız varsa ki, mən istəyirəm ki, ilk növbədə sizin suallarınıza cavab verim. Mən sizin suallarınıza cavab verməyə çalışacağım. Hələ ki, suallar yoxdur. Və mən istəyirəm ki, sizlərin hər biriniz özünüzün məsuliyyətinizi, özünüzün gücünüzü anlayasınız. Çünki ölkənin 60% gəncdir, sizlərsiniz və sizlər sağlam fikrə əsaslanmaqla bərabər bu günləri hamımızın birliyi barəsində düşünməyə əsas prioritet kimi görməlisiniz. Belə olacağı təqdirdə inanıram ki, daha ciddi nəticələr əldə edə biləcəyik. Biz bilməliyik ki, ölkəmizin içində cərəyan edən hadisələr bu günləri ona hesablanıbdır ki, gənclər istənilən ictimai, siyasi, ümumiyyətcə bu məsələlərin hamısından disinib kənarda dayansın. Bunu qətiyyən etmək lazım deyil, oxumaq lazımdır, öyrənmək lazımdır, bir nəzəri və praktiki bilikləri tətbiq etmək barəsində düşünmək lazımdır və çalışmaq lazımdır ki, ən azından ictimai proseslərdə iştirak etmək və ölkəmizə xeyir vermək barəsində düşünək. Əgər biz buna nail ola bilsək, elə bilirəm ki, daha faydalı bir nəticə olacaqdır. Mən əvvəllər tələbəçilik illərində universitetdən daha çox nədən gəncliyin belə deyək fəaliyyətlərini universitet kənarında qurduğuna dair düşünürdüm və belə qənaətə gəldim ki, çox sonralar əslində bizim qarşımıza çıxan, bizə dərs demək istəyən müəllimlərin bəzən bilik və metodları tələbələrin hamısına xitab etməyə imkan vermir. Və mən də öz tərəfimdən Milli Fikir Mərkəzini əslində bir məktəb kimi təsəvvür etmişdim ki, bizlər bu məktəbin belə deyək, imkanlarını birgə yaratmaqla bərabər həm də bu məktəbin daha böyük bir səviyyəyə gəlməsi üçün fəaliyyət göstərə bilək. Və ona görə də çağırdığımız hər qonaq, bizə seminar deyən, gənclərə seminar deyən hər qonaqdan bunu gözləyirdim ki, gənclər bu proseslərdə özlərinə inansınlar və onların inanmağı ən vacib amildir deyə düşünürüm. Deyəsən birinci sualımız artıq gəlibdir. Mən o suala cavab vermək istəyirəm. Adil Ələmdar soruşur ki, etatizm ideologiyası gələcəkdə mövcud iqtisadi və siyasi fəaliyyətini təkcə ədəbi və mədəni fəaliyyətlə yetərli hesab edirsiniz. Adil bəy, mən fikirləşirəm ki, bu suala cavab verməkdən ötürü zəmin olmalıdır. Yəni ki, siz siyasi fəaliyyəti nəzərdə tutub bu sualı verirsiniz. Mən fikirləşirəm ki, istənilən bir ideyanın, istənilən bir ideologiyanın uğurlu şəkildə tətbiq edilə bilməsi üçün iqtisadi faktorlar danılmazdır və
Azərbaycan gəncliyi anlamalıdır ki, o ilk növbədə iqtisadi əsaslara dayanmalıdır və intellektual resursunu kapitala çevirməyə bacarmalıdır. Bunun alternativi yoxdur, yəni bunun alternativi olmayacaqdır. Ona görə mən fikirləşirəm ki, bizim fəaliyyətimiz daha real əsaslar üzərində qurulubdur və digər sahələrdə də olan gənclər əslində özlərindən asılıdır ki, onlar gələcəkdə nə etmək istəyəcəklər. Biz bir ideologiya cəmiyyətə təqdim etmişik və bu ideologiya ondan ibarətdir ki, bizlər dövləti və dövlətçiliyi əsas görürük və hesab edirik ki, gələcəkdə bu əsas bizim məqsədimiz olmalıdır ki, elə bir nəsil formalaşdırılması üçün çalışmalıyıq ki, o nəsil bir qayda olaraq Azərbaycanı özünün fərdi maraqlarından üstün tutsun. Mən düşünürəm ki, sualınızın ikinci hissəsinə gəldikdə isə təbii ki, nə qədər çalışsaq da mən düşünmürəm ki, fəaliyyətimiz qənaət bəxşdir. Yəni ümumiyyətcə kim öz fəaliyyətinin yekunlu və qənaətbəxş olmasını hesab edirsə, mən fikirləşirəm ki, o artıq tənbəlliyə haqq qazandırmaq barəsində düşünür. Mən fikirləşirəm ki, hədəflər daha üstün, daha böyük qoyulmalıdır.